18-20 yaşa çatmamış kız uşaqlarını ərə verməyin, evləndirməyin. Elə bilirik ki, elə evləndirdiksə, qızı ərə verdikcə bununla da bizim problemimiz qutardı. Bəzilərində heç menstrual sikl hələ normal olmur, süd vəzləri normal formalaşmır. Amma siz bu uşağı ərə verirsiniz. Hələ çanaq tam formalaşmayıb, çanaq sümükləri hələ öz yerini almayıb. Bu gedib necə hamilə qalsın, necə ana olsun, bu uşağı necə dünyaya gətirsin? Həmçinin vaginizm problemləri ən çox 20 yaşından aşağı uşaq dünyaya gətirən xanımlarda olur. Salam hörmətli izləyicilərimiz. Sizinlə biz yenidən Dr. Günay Əhmədovanın YouTube kanalında görüşürük. Bizi izlədiyiniz və abunə olduğunuz üçün sizə təşəkkür edirəm. Biz yenə də hər həftənin 3-cü və 6-cı günləri yeni videolarımızla görüşünüzə gələcəyik. Bugünkü mövzumuz 20 yaş altı, yəni erkən yaşda ailə qurmağın qadın orqanizminə verdiyi zərərlərdən olacaq. Bu mövzu çox aktualdır və geniş olaraq sosial çevrələrdə müzakirə olunur. Və dəfələrlə qeyd olunur ki, yəni müəyyən yaşa, yəni 18-20 yaşa çatmamış qız uşaqlarını ərə verməyin, evləndirməyin. Ona görə ki, sonrakı həyatlarında bu onlara çox mənfi təsir göstərəcək. Mən bilmirəm, nədənsə bu tendensiya son vaxtlar daha da artır və biz cəmiyyətdə müasirləşməkdən, uşaqlarımıza təhsil verməkdən, daha yəni irəli aparmaqdansa, nədənsə evləndirərək qızları ailə qurduraraq öz məsuliyyətimizdən aralı çəkməyə, azad olmağa çalışırıq və elə bilirik ki, elə evləndirdiksə, qızı ərə verdikcə bununla da bizim problemimiz qutardı. Amma bu belə deyil. Yəni siz qızınızı nə qədər tez ərə versəniz, onların sonrakı xəstəliklərlə yenə də sizin özünüz təəssüf ki, mübarizə aparmalı olursunuz və sonradan görürsünüz ki, bu nə qədər fəsadlarla nəticələnir. Mənim məsləhətim, siz qız uşaqlarını tez ərə verməkdənsə, onlara təhsil verin, elm verin, savadlı uşaq kimi ərə verin ki, onu da sonrakı həyatında o həm özünə qapanmasın, daha sosial olsun, özündən daha əmin olsun və o ailədə bu zaman daha yararlı, daha faydalı olacaq. Nəyək ki, gedib bütün günü ev işində, ona yəni ailəsinə, yəni təbii ki, qulluq eləmək lazımdır, amma yenə də özünün də hüquqlarını, haqlarını bilmək şərti ilə. Gəlin bunun tibbi cəhətlərini araşdıraq. Məsələn, mən nə müşahidə edirəm? Qız gəlir, süd vəzində ağrı ilə 17-18 yaşı var və artıq eşidirəm ki, bu qız nişanlıdır. Bu qız hələ gəlinci oynama yaşından təzə-təzə aralanır. Bəzilərində heç menstrual sikl hələ normal olmur, süd vəzləri normal formalaşmır. Amma siz bu uşağı ərə verirsiniz. Və artıq təbii ki, bu gedib orada bir qadın kimi yaşamağa başlayanda, yəni məsələn, hamilə qalanda hələ çanaq tam formalaşmayıb, çanaq sümükləri hələ öz yerini almayıblar, süd vəzləri normal inkişaf eləməyib. Bu gedib necə hamilə qalsın, necə ana olsun, bu uşağı necə dünyaya gətirsin, sonra bunun dalında o dayana biləcək bu problemlərin, yoxsa yox. Məsələn, Türkiyədə aparılmış araşdırmalardan belə aydın olur ki, adətən yəni 20 yaşdan sonra ailə quran xanımlara nisbətən daha gənc yaşda ailə quran xanımlarda spontan uşaq salma, spontan abort, ölü uşaq doğma, doğuş zamanı ana ölümü halları daha sonrakı yaşlarda ailə quran xanımlara nisbətən daha çoxdur. Üstəlik, məsələn, 20 yaş altı, 18 yaş altı xanımların yəni xanımların sonrakı həyatlarında baxanda görür ki, onların yəni hamilə qalmaq yəni dövrləri məsələn 2 ildən bir, 3 ildən bir, yəni bu intervallar digər xanımlara nisbətən daha çoxdur və onlarda abort eləmək elədikləri nisbət daha çoxdur. Nəinki 20 yaşdan sonrakı dövrlərdə ailə quran, yəni daha ziyalı, daha həyata normal baxışı olan xanımlara nisbətən. Bundan başqa doğuş zamanı çox çətinliklər yaşaya bilərlər, çünki onlarda deməli, çanaq normal inkişaf eləmədiyinə görə doğuş vaxtı uşağı rahat yəni çıxarda bilmirlər deyənə. Onlarda iç orqanlarda fistul əmələ gəlir və bu zaman həmin xanımın sonrakı həyatında daimi sidik qaçırmalar müşahidə olunur və onu da qarşısını almaq üçün ancaq cərrahiyyə yoldan istifadə eləmək lazım olur. Həmçinin vaginizm problemləri ən çox 20 yaşından aşağı uşaq dünyaya gətirən xanımlarda olur.
Bundan başqa həmin xanımların sonrakı həyatında psixoloji, özünə güvənsizlik, narahatçılıq, depressiya, kronik yorğunluq, kürək və bel ağrıları, yəni bu kimi durumlar digər xanımlara nisbətən, faiz nisbətinə görə daha çoxdur. Yəni bu siyahını uzatmaq olar. Yəni demək odur ki, övladınıza yenə də deyirəm, təhsil verin, elm verin, yəni ailə qurmağa tələsməyin. Onsuz da elmli, savadlı qız vaxt gələndə özü ailə quracaq və öz seçimini eləyəcək. Bu qədər hörmətli xanımlarımız, özünüzə müğayət olun, öz haqlarınızı bilin və təhsil almağa çalışın. Çox sağ olun.